Sultan Mehmbanu xanın səfəvi. Şah 1. İsmail və Taclı bəyimin ən kiçik qızı olaraq 1519-cu ildə paytaxt Təbrizdə dünyaya gəlmişdi. 1524-cü ildə 5 yaşında ikən atası Şah İsmail vəfat etdi. Ondan sonra şah olan Ügey qardaşı 1. Təhmasibin sarayında böyüdü və mükəmməl təhsil aldı. Anasının da istəyi ilə yaşa dolduqca dövlət işləri və siyasətlə maraqlanmağa başladı. Şah 1. Təhmasib də bacısına hər cür şərait yaratmışdı. 1540-cı ildə Taclı bəyin vəfat etdi və səltənət naibəliyi yeri boş qaldı. Şah 1. Təhmasib isə bu yerə öz anasını deyil, Mehmbanu Sultanı təyin etmək qərarına gəldi. Divan toplantısı çağıraraq onu şəxsi vəkili və səltənətin naibəsi elan etdi. Mehmbanu Sultan Səfəvi artıq 1550-ci illərdə Şərq saraylarının xanımları içərisində ən məşhur dövlət xadimi kimi tanınırdı. Elə bu səbəbdən Osmanlı Səfəvi müharibəsinin gedişində Qanuni Sultan Süleymanın xanımı Hürrəm Sultan Mehmbanu xanımın adına Qəzvin sarayına hədiyələr və məktub göndərərək ondan qardaşı Şah Təhmasibin müharibəni dayandırmasına kömək etməsini xahiş etmişdi. Eyni zamanda Hürrəm Sultan Şəhzadə Bəyazidin Şah Təhmasibə sığınmasını, onun vəziyyətinə nigaran olduğunu, bu haqda məlumat verməsini də rica etmişdi. Mehmbanu xanım isə Hürrəm Sultana cavabında Osmanlı ilə bu xüsumətlərin ulu babası Şeyx Cüneydin zamanından başladığını, indi də davam etdiyini təəssüflə bildirirdi. Eyni zamanda qardaşı Şah Təhmasibin namını uca tutaraq onun sülh tərəfdarı olduğunu, lakin Sultan Süleymanın Səfəvi dövlətinə hücum etdiyini, bu müharibənin də onun dayandırmalı olduğunu nəzərə çatdırırdı. Hürrəm Sultanın ölümündən sonra onun Osmanlı ilə əlaqələri Mihrimah Sultanla davam edirdi və Mehmbanu xanım Mihrimah Sultana məşhur Təbriz xalçası hədiyə etmişdi. Mehmbanu xanım müharibələrin yekununda, yəni 1555-ci ildə Osmanlı dövləti ilə bağlanan Amasiya sülhü zamanı da Səfəvi sarayının nümayəndələri arasında şahın vəkili olaraq əyləşmişdi. Mehmbanu xanım dindar idi. Hər il Qum, Kərbəla, Nəcəf və Məşəd ziyarətlərinə gedər, dini məclislər təşkil edərdi. Ölümünə az qalmış Məşədə ziyarətə getmiş, məqbərəyə qızıl pəncərə hədiyə etmişdi. 3 gün ziyarətgahda qalıb, gələn insanlara yemək paylatmışdı. Mehmbanu xanım Səfəvi heç zaman evlənməmişdi. Sevdiyi kimsə olmadı. Ömrünü dövlət işlərinə və qardaşlarının övladlarına tərbiyə verməklə keçirdi. Şah 1. Təhmasibin qızı Pərixan Sultan Səfəvi də onun tərbiyəsində böyüdü və dövlət işlərindəki marağından dolayı onun yetirməsi sayılırdı. Səltənət naibəsi Sultan Mehmbanu xanım Səfəvi 1562-ci ildə 43 yaşında ikən paytaxt Qəzvin sarayında qəflətən vəfat etdi. Vəsiyyətinə uyğun olaraq onu Ərdəbildə Şeyx Səfi məqbərəsində atası Şah İsmailə yaxın yerdə dəfn etdilər. Siyasi irsini isə yetirməsi olan qardaşı qızı Şah Təhmasibin qızı Pərixan xanım Səfəvi davam etdirdi.